Yaqubun məctubu. 1-ci fəsil. Allahın vəərə birsa Məsihin qulu mən Yaqubdan millətlər arasında səpələnmiş 12 qəbiləyə salam. Ey qardaşlarım, müxtəlif sınaqlarla üzləşəndə bunu böyük bir sevinç hesab edin. Çünki bilirsiniz ki, imanınızın sınaqdan keçməsi dözüm yaradır. Dözüm də öz əməlini kamil etsin ki, siz yetkin və kamil adamlar olasınız. Heç bir çatışmazlığınız olmasın. Əgər sizlərdən birinin müdriklikliyi çatışmırsa, hər kəsə səxavətli və məzəmmət etmədən verən Allahdan diləsin və ona veriləcək. Amma qoy heç şübhə etmədən imanla diləsin. Çünki şübhə edən adam küləyin qaldırdığı və hərəkətə gətiriltdiyi dəniz dalğasına bənzəyir. Qoy belə adam düşünməsin ki, rəbdən bir şey alacaq. O qərarsızdır, heç bir yolunda sabit deyil. Qoy həqir qardaş öz ucalığı ilə fəxr etsin. Varlı qardaşsa öz həqirliyi ilə fəxr etsin. Çünki varlı insan otun çiçəyi kimi solub gedəcək. Günəş çıxır, bərk isti olur və otu qurudur. Otun çiçəyi tökülür və onun zahiri gözəlliyi itir. Varlı adam da beləcə işləyə-işləyə solacaq. Sınağa dözən adam nə bəxtli yerdir. Çünki sınaqdan keçəndən sonra Rəbb-in onu sevənlərə vəd etdiyi həyat tacını alacaq. Sınağa düşəndə "Goy heç kim, Allah məni sınağa çəkir" deməsin. Çünki Allah pisliklə sınağa çəkilmir və özü də heç kimi sınağa çəkmir. Lakin hər kəs öz ehtirasıyla aparılıb yoldan çıxarlaraq sınağa çəkilir. Sonra ehtiras boylu qalıb günah doğurur. Günah da yetişəndə ölüm törədir. Ey sevimli qardaşlarım, aldanmayın. Hər yaxşı bəxşiş və hər kamil hədiyyə yuxarıdan özündə heç bir dəyişiklik və dönüklük kölgəsi olmayan nurlar atasından gəlir. O öz iradəsinə görə həqiqət qalamı ilə doğulmağımıza səbəb oldu ki, biz onun yaratdıqlarının bir növ nüvarı olaq. Beləliklə, ey sevimli qardaşlarım, qoy hər bir adam eşitməkdə cəld, söz söyləməkdə təmkinli və qəzəblənməkdə də təmkinli olsun. Çünki insanın qəzəbi Allahın salehliyini hasil etmir. Buna görə də hər cür murdarlığı və dolub-daşan pisliyi kənara ataraq, ürəyinizə əkilən canlarınızı xilas etməyə qadir olan calamı həllimliklə qəbul edin. Bu calamın icracısı olun. Yalnız eşidənlər olub özünüzü aldatmayın. Şənt çalamı eşidən, amma icraçısı olmayan şəxs, göz çüdə öz üzünün çizgilərinə baxan adama bənzəyir. O öz özünə baxır, kənara çəkilir və dərhal necə olduğunu unutur. Lakin kamil qanuna, azadlıq qanununa diqqətlə baxıb ona bağlı qalan şəxs unutqan eşidən deyil, əməldə icraçıdır. Belə adam öz işində nabəxtiyətdir. Əgər sizdən biri özünün mömin olduğunu düşünür, amma ürəyini aldadıb öz dilini yeyənləmsə, onun möminliyi puçdur. Ata Allahın huzurunda pak və noksansız möminlik budur. Yetimlərə və dullara onların əziyyətlərində qayğı göstərmək və özünü dünyadan qoruyub ləkəsiz olmaq. Amin.